Salam dəyərli dostlar və məni daim izləyənlər. Yenə də evinizdə hazırlaya biləcəyiniz asan, tez və ləzzətli reseptləri paylaşmaq üçün sizlərləyəm. Ənənəvi olaraq sizlər üçün çox gözəl bir menyu hazırlamışam. Və ilk yeməyimiz ləziz və asan közlənmiş biber salatı. Əsas yemək olaraq dadına doyamayacağınız pendir dolğulu közlənmiş badımcanlı ət küftəsi. Yanında qarnir olaraq bal qabaqlı nyokki. Və sonunda şirniyyatımız şokoladlı zefir olacaq. Hə, hazırsanız, gəlin, yaxın oturun, başlayaq. İlk öncə, əlbəttə ki, mətbəxtə uzun bişən ərzaqlardan başlanılır və mən də kartofla balqabaqdan başlayacağım ki, bunlardan pürə hazırlamaq lazımdır. Artıq ocağa qazanımı qoymuşam, qazanımı istədiyim qədər su ilə doldurmuşam. Və bunları incələyəcəm, yəni biraz xırdalayacam ki, biraz tez pişsin və birlikdə bişirəcəm həm balqabaqları, həm də kartofu. Əgər kim bilmirsə, nyokki nədir? Köhnə verilişlərin birində də biz hazırlamışdıq, yəni daha öncəki verilişlərin birində də hazırlamışdım nyokkini. Kartoflu nyokki hazırlamışdım. Bu biraz dəyişik olacaq, həm şəkli dəyişik olacaq, həm də əlbəttə ki, fərqli-fərqli ərzaqlardan hazırlayacaq. Sadəcə olaraq kartofdan, yəni klasik nyokki sadəcə olaraq kartofdan ondan hazırlanır. Bu isə biraz fərqli olacaq. Balqabaq da qarışdıracaq işin içinə və həm rəngi qəşəng olacaq, həm də dadı ləzzəti fərqli olacaq. Kartofu da bu şəkildə doğrayırıq ki, bir balaca tez pişsin. Daha sonra bunların hamısından pürə hazırlayacaq. Suya qoyduq. Qapağı bağlayırıq, burada yavaş-yavaş arxada bişsin. Ərzaqlarımız bişənə qədər əlbəttə ki, zefirə başlayaq. Zefir üçün də 3 ədəd alma lazımdır. Almalar alaq və qabığından soyaq. Fərqi yoxdur, əslində, turş, şirin alma da ala bilərsiniz. Mən ortabab bir alma götürdüm, seçdim. Həm turşuluğu var, həm şirinliyi var. Bunu qəşəycənə soyaq. Daha sonra zefirimizi hazırlayacağıq, yəni püre hazırladıqdan sonra alma püresinin dadında olacaq bizim zefirimiz. Mütləq almanın qabığını hər tərəfdən soyuruq, 3 ədəd alma tam olaraq yetərli olacaq. Almaları qəşəycənə qabığından təmizlədikdən sonra doğrayırıq və pürəsini hazırlayırıq. Bunun üçün də belə bir qazan hazırlamışam. Amma pürənin içinə su vurmayacaq. Sadəcə olaraq 10 qram şəkər vuracaq ki, burada öncədən hazırlamışdım bu şəkəri. Və almaları qabığından soyduğumuz diqqətli bir şəkildə ki, ortası düşməsin deyə bu cür xırdalayaraq öz suyunda pürəsi hazırlanacaq. Gördüyünüz kimi bir xeylam alma əldə elədik və ocağımızı açırıq. İlk öncə gür alovda, ondan sonra yavaş-yavaş almaları qarışdıraraq çalışırıq ki, almamız tam olaraq bişsin və pürəsi çıxsın. Alma pürəsi yavaş-yavaş istisinə düşməyə başladı. Yenə də qeyd eləmək istəyirəm ki, mütləq qapağın altında bunu bişirmək lazımdır və heç bir qram su qarışdırmamaq şərti ilə. Sadəcə olaraq gördüyünüz kimi 10 qram şəkər tozu qarışdırdım və yavaş-yavaş alma öz suyunu buraxaraq, çünki kip qapağın altındadır, öz suyunu buraxacaq. Əlbəttə ki, alma öz həcmdə azalacaq. Öz həcmini bilirsiniz ki, tərəvəzlər və meyvələr bişdikdən sonra azaldır. Burada azalacaq və daha sonra yumuşaldıqdan sonra çox gözəl bir püre əldə eləyəcək bu almadan. Burada qapağın altında yavaş-yavaş bu almalar bişsin. Kombaynımızı da hazırladıq. Alma püresi də demək olar ki, artıq hazırdır. Təxminən bir 5-10 dəqiqə burada bişdi.
ve tam olarak istediğim kimi artık spatula ile belə əzilir. Kombaynın qabını çıxardaq. Mən də belə bir ələ ilə alma püresini yavaş-yavaş əliyərək bütün artıq qabıqları və ya diğer şeyleri almanın qalsın ələyimizdə. Spatula ilə bu cür əzə-əzə alma püresini qabımıza həm boşaldırıq. Bu cür elədikdə həm alma püremiz bir balaca tez soyuyacaq. Biraz soyması lazımdır. Bu cür əzərək alma püresinin bütün mənə lazım olan hissəsi qaba keçəcək. Bir balaca səbir tələb eləyir əlbəttə ki, amma bilirsiniz ki, mətbəxtə səbirli olmaq və tələsməmək lazımdır. Bu püre, yani bunu, bu proseduru eləyə-eləyə püremiz həm bir balaca soyudu, həm də ki istədiyimiz kimi püre alındı. Spatula hələ mənə lazım olacaq. Qoyun biraz kənara, yanında dursun. Bir ədəd yumurtanın ağını, sarısını da istifadə eləyəcəm, amma ağını qırıram qabın içinə. Və yavaş-yavaş mikserimizi işə salaq. Mikser burada hazır olana qədər biz də şəkər siropunu hazırlayaq. Bunun üçün də 350 gram şəkər tozu lazımdır. Təxminən bir 170 mg, yəni tam dolmayan bir stəkan su və 8 gram agar-agar. Agar-agar nədir deyə soruşsanız, bilirsiniz ki, agar-agar kıvam, yəni qatlıq vermək üçün istifadə olunur. Jelatin istifadə etməyin, çünki jelatinlə istədiyiniz nəticəni əldə edə bilməyəcəksiniz. Mütləq və mütləq agar-agar olmalıdır ki, böyük marketlərdə satılır deyə bilirəm. Sirop üçün təmiz bir qazan götürürük. Altını açıram və bunun bir bağlıca sürətini çoxaldıram ki, yavaş-yavaş yumurtanın ağını burada çırpsın. Sirop artıq qaynara düşdü. Gördüyünüz kimi buradakı yumurtanın beyazı ilə almanın püresi də yavaş-yavaş həcmdə artdı. Bir balaca qaynadaq, təxminən bir 3 dəqiqə sirop ki, tam istədiyim qatılıqda alınsın. Gördüyünüz kimi, yəni ayrılmadan sirop axmalıdır, axışan olmalıdır. Və ümumiyyətlə, agar-agar təxminən bir 40 dərəcə istidə aktivləşməyə başlayır. Biz də yəni istədiyimiz sirop əldə eləmək üçün təxminən bir 105-110 dərəcə, yəni bunu qradusluqdan da eləyə bilərsiniz, yəni ölçərlə də eləyə bilərsiniz və yaxud da bu cür gözə yarı görürsünüz necə axır, yəni heç ayrılmadan tam sap kimi axmağa davam edir. Mən də bir balaca da qaynadım, su bir balaca buxarlansın, daha sonra bu qarışımı əlavə eləyəcəm ki, bizim bütün o hazırladığımız püre ilə yumurtanın beyazı şişsin deyə. Şişsin deyə deməyim, köpsün. Yəni köpsün ki, həcmdə artsın və istədiyimiz zifiri əldə eləyək. Qaynatdığım gözəl bir şəkildə içində agar-agar və şəkər tozu əridi. Bunu buradan alıb və yavaş-yavaş qarışımın içinə əlavə eləməyə. Buradakı proses
bundan sonra ettiğimiz her bir şey bir balaca tez olmalı. Niye göre? Çünkü agar agar zaman geçtikçe yani bizim bu ettiğimiz zefir soyudukça sertleşmeye başlıyor. Onun için ne kadar tez etseniz o kadar da agar agar bir balaca geç sertleşeceği ve siz de sıkma torbasını rahat rahat istifade edebilirsiniz ki zifiriniz rahat rahat şekil alsın. Artık sinim hazırdı, zifirimi de hazırdı. Yani silikon mat mən istifadə edirəm, ama siz de yağlı kağızdan istifadə edə bilərsiniz. Bunu qəşəycənə forma vererek bu cür siniyə sıxırsınız. Zifirlerimi sıxdım, artık hazırdır. Bunu da koyuram kenara. Burada bir balaca kalsın otak temperaturunda. Yavaş yavaş burada sertleşsin. Soyuducuya ne bari koyasız? Çünkü quru etrafta kalmalıdır ki. Soyucuda bilirsiniz ki ne mişliği var. Onun için buna dikkat edin. Biz de geçek diğer yemeğimize. Belki fikirleşirsiniz ki bura niye farika sermişik ki? Badımcan ve biber közleyeceği daha önce bu tiyoları size vermiştim. Yani bu asan yolları size göstermiştim ki. Eğer siz de ocağınızın batmağını istemirsiniz, bu cür bir falga ile bağlayıp daha sonra közleme işini eleyebilirsiniz. Elbette ki herkesin evinde mangal yoktu ama herkesin evinde ocağı var diye düşünürüm. Ve bu cür biberleri ve badımcanları közleme için ocağa bırakıram. Bu şekilde her bir taraftan qəşəycana közlensin. Bilirsiniz ki biber salatı hazırlayacağız, biberleri de közleyeceğiz, badımcanları da közleyeceğiz. Badımcanlardan da çok güzel ana yemeği hazırlayacağız. Onun için ilk başta badımcanları közleyek, her bir taraftan qəşəycana ocağda yansın ki o ocağın tüstüsün iyisi badımcana hopsun. Bilirsiniz ki badımcan qabığı yandığı zaman o köz dadı gelir badımcandan. Bu da inanılmaz lezzetli olur, inanılmaz lezzetli gelir badımcanı. Bunun için de biz badımcanı közleyek her bir taraftan. Badımcanlar közlenene kadar ben kıymamızı hazırlamaya başlayayım artık. Ve elbette ki kıymanın sosunu da yavaştan başlayayım hazırlamaya. Peynir de lazım olacak. Bol peynir. İsterseniz edam peyniri istifadə edebilirsiniz ya da benim kimi kaşar peyniri istifadə edebilirsiniz. Ben kaşar peyniri istifadə edeceğim. Onun için yani badımcan içine dolduracağım ve çok da güzel bir ana yemeği alındıracağız. Elbette ki badımcanımız ilk başta közlensin diye. Bir bağlacı artık delikler açabilirsiniz ki badımcanın içi de qəşəng bişsin. Bu cür fərqli fərqli tərəflərdən ki badımcanın acılığı da çıxsın. Bunun için de faliqa sərmişik bura ki bütün badımcanın suyu, yani bize lazım olmayan elbette ki suyu faliqanın üzerine dökülsün. Bu cür 400 gram qıyma götürdüm. Bu qıymanı ləzzətləndirəcəm təbii ki. Yumurtanın sarısı zayi olmasın deyə bunu da istifadə edəcəm qıymanın içinə. Və əlbəttə ki yarım ədəd soğan mənə tam olaraq kifayət eləyəcək. İlk öncə qıymanın hazırlığı üçün soğanı xırda-xırda doğraya da bilərsiniz. İstəsəz blenderdan da çəkə bilərsiniz. Mən bu cür xırda-xırda doğrayacağım. Artık soğan istediğim kimi inceldi. Bunu əlavə edirəm qıymanın üzerine. Yumurtanın sarısı elbette ki əlavə olunur. Soğanı yumurtanın sarısını əlavə elədik. Sıra geldi çatdı çörək qırıntısına. Təxminən bir stəkan çörək qırıntısı əlavə edirəm. Və elbette ki süd. O da təxminən bir yarım stəkan əlavə elədik ki, qıymamız çox ləzzətli olacaq. Duzumuz, istiotumuz mütləqdir. Duz yarım yemək qaşığı, hətta bir balaca çox. Badımcan duzu sevəndir. Bilirsiniz ki, qıymanı daha sonra bağlayacaq badımcanın ətrafına. Qara istiot, bir balaca qırmızı istiot. Hisə verilmiş qırmızı istiyor.
ve şeycene bu kıymanı karıştırarak elbette ki bir balaca baharat dadı vermeyi istiyorum. Onun için biraz da bence cevheri karıştırsak hiç de pis olmaz. Biraz da sulu olması için herhalde biraz da süt elave edeceğim. Görürsünüz necə çöreğin kırıntısı ve et sütü canına alır. Bu da o demeydi ki bizim kıymamız çok lezzetli olacak. Çok sulu, ağıza gelen, güzel tamlı bir kıyma olacak. Biraz karıştırdıktan sonra koyaq ədviyyatlarımızı kenara. Çok az bir cəfəri karıştıraq ki dadı tamı güzel olsun. Ədviyyatı karıştırdığı bütün qıymanın, ərzaqlarını karıştırdık. Elbette ki sıra geldi çatdı bunu qəşəycənə yoğurmağa. Elinizle bu cür qıymanı yoğurursunuz ki, bütün ingredientler bir-birinə karışsın ve qıyma tam bir halda olsun. Sanki xəmir yoğurursunuz, yani qıymanı da bu şekilde yoğurun. Her daim vurğulayıram, hatta bir balaca bu cür vuraraq qıymanı cəm hala gətirə bilərsiniz. Artık qıymamız da hazırdır, badımcanlarımız da közləndi. Qıyma bir balaca kənarda dulsun, dinlensin ki bütün ədviyyatlar içine hopsun. Artık badımcanlarımız da hazır oldu, közləndi. Gördüyünüz kimi bunu alıram bir qabın içine ve streç filmle üzerini bağlayıram. Daha sonra biberlerin közləməsine keçərik. Streç filmle niye bağlayıram soruşacaksınız. Yani bu cür içinde hava olmadığı şekilde bağladığınız zaman isterseniz qabla da bağlayabilirsiniz, qapağla da bağlayabilirsiniz veya da bu cür mənim kimi streç filmle bağlayabilirsiniz. Buhar yaranır içinde ve istidən bu yaranan buhardan badımcanın qabığı daha rahat soyulacak. İstediğiniz her bir şey de aslında belədir. Biberde de elədir, pomidorda da elədir. Yani qabıq dərhal soyulur. Bunu koyarak kenara biraz burada dursun. Biz de buna kadar badımcanları közlədikdən sonra biberlerimizi de közləyək. Biberleri de her taraftan qəşəng şekilde ocağımıza koyup közləyirik. Bunlar közlənənə kadar dostlar, artık bizim gnocchi için olan püremiz de hazırdır. Həm balqabağ, həm kartof qəşəycənə pişib. Bunları alıram bir qabın içine ve püresini hazırlayıram. Artık maya ihtiyacım yok diyen artık mayaya çok güzel görüntü olacak ve çok da güzel nyokiler alınacak. Bunlar koyuruq bir kenara. Artık işimiz bitti. Yine de bilmeyenler için deyim ki nyoki çok güzel İtalyan mətbəxinə aid olan garnirdi. Yani xəmirdən, xəmir aslında undan ve kartof püresinden hazırlanır. Biz de bugün balqabağ püresini hazırlayarak balqabağ formasını vereceğiz ve çok da güzel görsənəcəyik. Arada biberleri de çevirmeyi unutmayaq. Qəşəng, qəşəng, həm qabığı soyulsun, həm də yenə də köz qoxusu gəlsin. Bunları bu şekilde əzirəm. Püre halını getirirəm. Çalışıram kartof çok da balqabağa karışmasın ki balqabağa benzer bir renk oluşsun, ortaya çıksın. Tam da istediğim kimi oldu. Baxaq görək dadı duzu necədir. Məncə bir balaca da duza ehtiyac var ama ilk önce un karıştıraq. Bir xəmir hazırlayaq əslində, yoğuraq. Və spatula vasitəsilə gözəl-gözəl bunları qarışdıraraq bir xəmir əldə eləyək.
Görürsünüz, yəni çalışdım ki, kartoflar çox da əzilməsin içində, bir tekstur yaransın əslində ki, rəng tutuşumu da balqabağa bənzəsin. Təxminən bir stəkan un, məncə kifayət eləyəcək bu nyokiyə. Bu cür qarışdıraraq unumuzu kartof püresi ilə, balqabağ püresi ilə birlikdə qarışdırıb bir xəmir əldə edirik. Nyokilər demək olar ki, xəmiri hazırdır. Bunu biraz da qarışdıraq, bir balaca da ədviyyat əlavə eləyim, bir çimdiyi də duz məncə kifayət eləyəcək. Çox yüngül qara biber ki, rəngini dəyişdirməsin. Bunlar hələlik streç vasitəsi ilə bağlayayım, qoyum bir kənara dinlənsin. Tam bağlayayım ki, hava almasın heç bir yerdən. Hər daim vurgulayıram ki, mətbəx hazırlıqdan ibarətdir. Mətbəxdə hər bir şey hazırlıq deməkdir. Onun üçün bütün hazırlıqlarımızı öncədən etdiyimiz zaman əlbəttə ki, işimiz də asanlaşır. Onunla artıq bir işimiz hələlik qalmadı. Daha sonra istifadə edəcəyik. Közləyə biberlərimizi bitirək. Biberlər hər bir tərəfdən qəşəkcə görürsünüz ki, qaraldı, közləndi. Bunu da qoyuram bir qabın içinə. İçindəki şirə axacaq. Bu şirə isə mənə lazımdır. Qabın içinə axsın. Diğer biberlər də közləyənə qədər. Bunu da yenə də streçlə bağlayırıq ki, az öncə qeyd etdiyim kimi, içindəki alınan buxar mənə köməkli göstərsin ki, biberi qabığı rahat soyulsun. Bağladığım kimi, gördüyünüz kimi buxar alındı içəridə. Bu da o deməkdir ki, biberi qabığı rahat soyulacaq. Biberlər közlənənə qədər əlbəttə ki, biz də durmayaq. Artıq şirniyyatımızı, yəni zifirimizi bitirək. Bunun üçün də benmari hazırlayıram, yəni su hovuzu hazırlayıram ki, isti buharda şokoladımız ərisin. Burada təxminən bir 300-400 qram şokolad var, amma 200 qram şokolad tam olaraq yetərli olacaq. Çünki mənim zifirlərim bir balıcı çox oldu, ikisini oldu. Bunların da hamısını şokoladın içində batıraraq gözəl bir şəkildə zifir hazırlayacaq. Əlbəttə ki, biberlərimizi də unutmayaq, ara sıra fırladaq. Və otaq temperaturunda olan zifirlər artıq sərtləşib. Bu cür sinidən ayıraraq sizə göstərmək istəyirəm ki, yəni bu cür gözəl zifirlər alındı. Yəni bu zifirləri da şokoladın içinə batıraraq bizim alışdığımız zifirləri əldə eləyəcəyik. Artıq şokolad hovuzda əriməyə başladı. Bu cür qarışdıraraq içindəki olan dərəcəni eyni qaydada paylaşdıraraq şokoladın bütünlüklə əriməsini sağlayırıq. Ki, bütün şokolad eyni qaydada istini yayılar, isti yayılaraq bütün şokolad eyni qaydada ərisin. Amma heç bir halda su təmas eləməməlidir dostlar hovuza. Çünki o zaman şokolad çürüməyə başlayacaq. Onun üçün diqqət eləyin, sadəcə olaraq buxar təmas etsin. Bu cür qarışdıraraq bütün şokolad tam-tamına zamanında əriyəcək. Of, tam-tam-tam istədiyimiz zifiri əldə elədik. Və artıq yavaş-yavaş tam şokolad hovuzda əriməyə başladı. Axışxan istədiyimiz şokolad əldə eləyirik. Şokoladın soyumağını gözləmirik. Dərhal başlayırıq biz bütün zifirləri dənə-dənə çəngəl vasitəsi ilə eləyim ki, rahat olsun, həm tutmaq, həm də batırmaq. Artıq zifirləri şokoladın içinə buladım. Sadəcə olaraq 2 dənə bıraxdım ki, sizlərə pudra şəkərlə necə olduğunu da göstərim. Soyuducumuzu açaq və göndərək oraki şokolad qəşəcənə özünü tutsun. 175 dərəcəyə gətirdim, sobanı açdım və sıra gəldi çatdı ana yeməyimizi hazırlamağa əlbəttə ki. Bütün ön hazırlıqlarını artıq demək olar ki, tamamladıq. Sadəcə olaraq qıymanı, pendiri və soyulmuş badımcanı ki, hansın ki soyacaq indi qabığından.
qəşəycənə bükəcəyi ətin içinə və daha sonra sosunu hazırlayıb göndərəcəyi sobaya. Əlbəttə ki, az öncə qeyd elədiyim kimi, badımcanın qoxusu çox gözəldir. Badımcanımızı da bu şəkildə soyuruq. Görürsünüz, necə rahat soyulur. O deməkdir ki, bəzən yəni badımcanın qabığından başqa, yəni badımcanın özü də ələ gəlir. Amma bu səfər sadəcə olaraq gördüyünüz kimi badımcanın qabığı soyulur, çox asan bir şəkildə qabığından ayrılır. Çünki buharda tutduq, yəni üstünü bağladıq, arada buhar alındı, buhar qatı badımcanla dərinin altına, badımcanın dərisinin altına geçərək bu cür badımcanın asan soyulmasına yardımcı oldu. Mən qaşar pendiri istifadə edirəm, amma siz edam, qauda və yaxud da hər hansı bir əriyən pendirdən istifadə edə bilərsiniz. 4 dilim mənə tam olaraq yetərli olacaq. Bu cür bir streç film götürdüm. Əlbəttə ki, qıymanı da iki yerə böləyək. Bir hissəsini istifadə edəcəm bir badımcana, digər hissəsini istifadə edəcəm digər badımcana. Bu cür bir küftə düzəldirəm. Əlinizlə bu şəkildə badımcan formasında küftəni hər bir tərəfə düzləşdirin ki, qalınlıq eyni olsun. Daha sonra badımcanı da yerləşdiririk küftənin içinə, ortasını bu cür açaraq və pendiri də bunun ortasına və bu cür əlinizlə özünüzə yardımcı olaraq və bu cür küftəni birləşdiririk. Bizə yeni qatılanlar, yəni prosesin əvvəlini görməyənlər hər halda fikirləşir ki, Ramin indi hal-hazırda neynir? Küftə hazırladın. Yəni, közlənmiş badımcanın içində pendirli ətin içində küftə. Yenə də streç açıram. Bu boyda tam olaraq yetərli olacaq və yenə də ikinci badımcanı da yerləşdiririk düzgün bir qaydada streçin üzərinə. Yəni, bunu əslində manqalda da eləyə bilərsiniz, sobada da eləyə bilərsiniz. Yəni, hər bir halda bu yeməyi eləyə bilərsiniz ki, çox sevdiyim yeməklərdən biridir. Yəni, mənim ətimin duzu istiyordu, tam olaraq yerindədir, amma siz istəsəz, bir az da duz vura bilərsiniz. Mən tam olaraq yəni, duzu istiyordu yerində vurduğum üçün heç badımcana duz vurmağa ehtiyac duymadım. Bu cür streç filmi qatlayaraq, əlinizlə forma verərək, şəkil verərək bu cür ikinci küftənizi də hazır edirsiniz. Rulet formasını veririk buna və ikinci ruletimiz də artıq hazırdır. Bunu da qoyaq bir kənara və ətimiz hazır olduqdan sonra sıra gəldi çatdı sousunu hazırlamağa. Əlbəttə ki, bir balaca bitki yağı. Yağ burada isinənə qədər. Bir balaca soğan, yarım ədəd soğan və 2-3 diş sarımsaq. Mən bir dişlə kifayətlənəcəm. Bir diş, iki diş sarımsaq tam olaraq kifayət eləyəcək. Soğanları da hər zamanki kimi uzun-uzun doğradım ki, soğanın dadı və görüntüsü bəlli olsun. Artıq yağımız burada isindi, soğanları göndəririk tavamızın içinə, yavaş-yavaş burada qovrulsun, şəkərini bıraxsın. Sarımsağı da eyni qaydada göndərdim tavaya. Bu gözəllik burada isinənə qədər, bişənə qədər istifadə etdiyimiz qabı hazırlayaq və doğranmış pomidorumuz da var burada. Pomidoru da yanımıza qoyaq ki, hər an sarımsaq soğan qızarana kimi qarışdıra bilək sosumuzun içinə. Bir balaca
böyle diyeyim de güzellik verme için bu sosumuza yüngülvari, yani bir çimdi şeker tozu elave edirəm ki, soğan da öz şekerini bırakacak, xüsusi bir dad lezzet katacak bizim sosumuza. Ümumiyyətlə pomidor soslarına veya da pomidor şorbasına veya da borş şorbasına şeker tozu elave eləməyə tövsiyə görürəm ya. Çok değil, bir çimdi ama inanın mənə çok güzel bir lezzet dad katacak. Yani tam öldürmək istəmirəm soğanı, bilirsiniz ki soğanın dadını sevirəm ve xoşlayıram ki soğanın o dadı ve görüntüsü olsun. Onun için bu kadar kızartmağı mənə tam olarak kifayet edəcək bir balaca kızıl rəngi aldı. Ve doğranmış pomidor əlavə edirəm suyla birlikte. Təxminən bir 3-4 pomidorun suyu doğranmışı, yani qabığından elbette ki soyulmuşu yeterli olacak diye düşünürəm. Yüngülvari ədviyyatını da vurun. Duzunu, kırmızı istiyotunu, karabiberini mütləq biraz, hatta bol. Görürsünüz, çalıştım elə edeyim ki soğanlar çok olsun. Yani soğanla birlikte qovrulacak bizim bu ətimiz. Ve çok da güzel görüntü elde edəcək. Demek olar ki sosumuz hazırdı, sadece olarak istiyə verdim. Çünkü niyə görə? Daha sonra sobada da sosumuz pişecek, yani sosumuz buharı bir bağlaca istirəm çok olsun ki, yani suyu çok olsun ki tam buharlanıp bitmesin. Küftelerimiz de hazırdı, yüzü aşağı olarak istifadə edelim küfteleri ki, yani qatladığımız yer yüzü aşağı olsun. Bir bağlaca sosdan qabın altına gördüğünüz gibi yerleştirdim. Koyun tavamın yanıma ve küfteleri, önceden hazırladığım küfteleri de qaba yerleştiririz. Of of of, inanılmaz güzel bir görüntü ve elbette ki sosu da gezdiririk küftelerin üzerine. Demek olar ki her bir şeyimiz hazırdır, sadece olarak bir bağlaca lezzet dat katmak için yaşıl reyhan yarpağları da əlavə edeyim yemeğimizin içine, ki bu da xüsusi bir lezzet katacak. Bunlar da burada dursun. Falqayla üzerini bağlayırıq. Ve təxminən bir 25 dakika, yarım saatlik göndəririk sobaya. Köftəmiz sobada bişene kadar elbette ki garnirini hazırlayaq. Garnir için de nyoki dedik. Nyokini artık ön hazırlığını elədik. Un artık öz işini gördü. Baxaq görək, xəmirə ne kadar daha un lazım olacak. Gördüyünüz kimi baxın, artık uzanan bir xəmir elde elədik. Daha önce sadece olarak bir xəmir idi. Artık gluten öz işini gördü ve baxaq görək daha ne kadar un alacak bizim nyokilerimiz. Bu cür. Yenə də spatula ilə unumuzu qarışdıraraq, ələ yapışmayan bir xəmir əldə eləməliyik. Bu arada nyoki üçün suyu artıq qoyduq qaynamağa. Orada su artıq qaynara düşənə qədər bizim də nyokimizi hazır eləyəcəyik və şəkilləndirəcəyik. Bir ədəd 200 gramlıq kartof, təxminən bir o qədər də bal qabaq, duz, un və bu cür bir xəmir əldə elərik və indi hal-hazırda un bizə lazımdır ki, bu xəmiri şəkilləndirək. Bir balaca yüngülvari həm masaya sərpişdiririk, həm də ki əlimizə və bu cür yuvarlaq toplar hazırlayırıq. Daha sonra bu topları şəkilləndirəcəyik. Amma bu topları gözəlcənə yuvarlamaq lazımdır ki, bal qabaq şəklini alsın. Bu cür yuvarlaq etdikdən sonra bir balaca unda bulayın ki, elinize yapışmasın ve ipe de yapışmasın. Bu cür balqabaq formasında yuvarlak alındıqdan sonra bu cür balqabaq şekli verirsiniz ip vasitəsilə. Balqabaqlar alındıqdan sonra bu cür balqabaqlar alındıqdan sonra elinizle bu cür düzeldirsiniz. Və rozmarin istifadə edə bilərsiniz, balqabağların sapı olarak ortasına bu cür. Və bunları daha sonra suda bişirəcəyik.
artık nyoklarımız demiyorlar ki hazırdı. Ben de bu vakte kadar tavanı hazırlayayım ki onları oradan çıkardım, kızartacağım. Elbette ki bir tane sarımsak ve bir balaca cəfəri ləzzət katmak için siz ama farklı göğertlerle veya hutta ərzaqlarla ləzzətləndirebilirsiniz. Sarımsağı da tavamıza bırakaq. Bu arada sobanın sesi geldi. Baxaq görü bizim köftemiz ne vəziyyətdədir. 30 dəqiqəlik koymuştuk. 30 dəqiqə artık bitti. Çıxardaq görü. Of, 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 of. Köftə demiyorlar ki hazırdır. Ama üstün daha çok kızarmağını istəyirəm. Onun için biraz da göndərirəm. Bir 10 dəqiqəlik ki üstü de istediğim kimi kızarsın. Biraz da dereceni yükseldirem. Dereceni getirirem 200 dereceye. 10 dakikalığı. Üstü de kızarsın. Bu arada sarımsaklarımız da yavaş yavaş kızarmaya başladı. Nyokiler de artık pişir. Bir bağlaca cəfəri çok az. Tam 3-4 sap yeterli olacak. Ve artık pişen nyokileri de oh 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 çok güzel pişen nyokileri de çıkardıram, gönderirəm eyni tavaya sarımsaklarına, cəfərinin yanına. Dostlar, şirniyyatımız artık hazırdır, ana yemeğimiz hazırdır, garnirimiz hazırdır. Sıra geldi çatdı, salatı düzeldip süfreni düzmeye. Aziz dostlar ve artık geldik bugünkü verilişimizin de sonuna ve tabii ki önümde düzülen lezzetli görsenen yemeklerin dadımına ve ilk bismillah diyerek başlayıram salattan. En son ananası eşeycana kovurdum boş bir tavada ve salatın üzerine elave elədim. Aslında burada balzamik sirkesi var, yaşlı reyhan var, bir balaca sarımsak, zeytinyağı ve sonunda kovrulmuş ananas. Ümumiyyətlə ananası istifadə etdiyiniz zaman size tövsiyem odur ki kovurun ve salata əlavə edin, inanılmaz güzel olur. Baxaq görə necədir. Dostlar çok lezzetli. İnandırım sizi ki bu salat bir günde kalsa daha da lezzetli olacak. Çünkü sirke, sarımsak da bütün bu lezzetler bir-birine karışınca bambaşka bir lezzetli olacak. Pəqrizdə olanlar da mütləq bu salatın dadına baksın, yani evinde hazırlasın dadına baksın. İnanın ki siz de yanılmayacaksınız. Çok lezzetlidir. Ve sıra geldi çatdı. Sıradaki yemeğimize nyokiyle badımcan küftesine. Bakın ortasında peyniri. Of of of. Bakın dostlar. Çok lezzetli görsənir. Of of of. Görey. Dadı da bir o kadar lezzetlidir mi? Daha önce böyle bir yemeği hazırladınız mı? Çok doğrudan maraqlıdır. Eğer ki hazırladısa mənə yazın. Mənə də çox maraqlıdır. Dəyişik-dəyişik köftə çeşidləri siz də eləyirsiniz mi? Həqiqətən də yəni çox ləzzətlidir. Sizə də hazırlamağı tövsiyə edirəm. New York aslında çok da sevdiğim bir şey değil. İnanın bana ki bizim hazırladığımız mantılar ve gürzem kat kat daha lezzetlidir.
Ama yine de değişik, farklı bir şey. Konaklarınızı tecrübelendirerek pişirmeyi istiyorsanız bu resepti de siz de deneyin. Yani bakın görün necədir. Aslında garnir de köfteye tam olarak uyumludur. Ve dostlar sıra geldi çatdı günün bombasına. Uşaqlıq dadı, zifir, xarici ülkelerde yaşayanlar kim ki eğer bu dada belə deyim de həsrətdirsə evinde özü de bu zifiri hazırlaya bilər. En son dediğim kimi iki tane hazırladım ve Hindistan cevizinde buladım. Gördüğünüz gibi ele yapışmır çok da görünüşü güzeldi. Bakın tam olarak zifir. İlk önce şokoladsızını dadına bakın. Almanın turşu mezeliği, Hindistan cevizinin lezzeti çok güzeldi dostlar. İndi ise şokoladlısının tadına bakaq. Dükkanda almaqdansa özünüz evinizde hazırlayın, xüsusən övladlarınızla hazırlayın. İnanın mənə ki, dükkandakından daha lezzetlidir. Bu reseptleri yenə də sizler için sevgimi qataraq bugün mən Ramin Şef hazırladım. Hər birinizə içtən təşəkkürümü bildirirəm. Gələn həftəyə dək sağollaşıram. Uca Allah sizleri qorusun. Ruz bərəkətiniz bol olsun.